Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşaya ölkəmizdə fəaliyyət göstərən diplomatik korpusun nümayəndələrinin səfəri təşkil olundu. Əslində, işğaldan azad olunan ərazilərə belə səfərlər mütəmadi olaraq tez-tez təşkil olunur. Lakin bu dəfəki səfər biraz miqyasına görə daha böyük idi. Amma burada bir məsələ var. ATƏT-in Minsk qrupunun həmsədirliyi edən ölkələr, yəni Rusiya, Fransa və Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirləri bu səfərə qatılmadılar. Bununla bağlı təbii ki, müsahibimiz keçmiş Xarici İşlər Naziri, politoloq Tofiq Zülfüqarovdur. Xoş gördük, Tofiq müəllim. Sağ olun. Tofiq müəllim, bu məsələyə ən sərt mövqe bildirənlərdən biri də siz oldunuz. Hətta bununla bağlı bir status yazmışdınız. Qeyd eləmişsiniz ki, Minsk qrupu ölüb. Bununla bağlı bir açıqlama verərdi zəhmət olmasa. Birincisi, onu qeyd eləmək lazımdır ki, bu getməmək faktı bir növ mövqeyin nümayiş olunmasıdır. Və biz burada görürük ki, həmsədir ölkələri elə bir ümumi mövqe göstərərək azad olunmuş torpaqlara səfərdə iştirak eləməyə niyyətində deyirlər. Və bu da onların artıq tutduğu mövqeyin, Minsk qrupu çərçivəsində tutduğu mövqeyin bir növ davamıdır. Mən öz statusumda yazmışam ki, burada bu səfirlər onların əsasən, mən də səfir olmuşam, ona görə bilirəm. İki istiqamətdə iş görülür də hər bir səfir. Həm rəsmi dairələrlə əlaqə qurur, münasibət saxlayır və s. Həm də ictimaiyyətlə. Və bu addımdan sonra mən hesab eləyirəm ki, bu səfirləri izolyasiya eləmək lazımdır. Nə rəsmilər onları qəbul eləsinlər, nə də onların tədbirləri ki, dəvət eləyirlər kimisə. Bununla biz münasibət göstərəcək, siz bizə lazım deyiliz. Və var, bizdə də var, nə bilim, havayı o priyomlara getmək üçün adamlar çox iyi qaçar onu. Amma hesab eləyirəm ki, o, elə qapının ağzında bir dənə kameranı qoyub, onları çəkib soruşmaq lazımdır. Nəyə görə siz bunların tədbirinə gəlirsiniz? Yaxşı, biraz gecikdik, onların rəsmi bayramları vardı. Məsəl üçün, iyunda Rusiyanın, iyulda Amerika Birləşmiş Ştatların. İndi üzümüzə gələn o Bastilya hücumu var, Fransanın milli bayramıdır. İndi mən soruşuram, o tədbirə gedən adamlar. Yaxşı, bu səfir, bu ölkə hörmətsizlik edib bizim o Şuşaya səfərə getmir. Biz nəyə gedirik ora, rəsmi qabula? Mən hesab eləyirəm ki, bu məsələdə biz həm belə deyək, rəsmilər, həm ictimaiyyət olaraq ciddi şəkildə mövqe göstərməliyik. Və onlar hiss eləsinlər ki, Azərbaycan xalqının, Azərbaycan ictimaiyyəti bu cür addımları qabul eləmir. Yəni, onlar o mövqeydədirlər ki, münaqişə həll olunmayıb. İndi stabilləşmə prosesi gedir və ondan sonra güya ki, hansısa statusa aid danışıqlar bərpa olunub və baş verəcəkdir. Gördüyünüz kimi bu mövqeyi tam erməni mövqeyinə üst-üstə gəlir. Bu mövqeyə aid rəsmi, Azərbaycan tərəfindən rəsmi, hətta prezident səviyyəsində mövqe bildirilib ki, münaqişə bitdi, qalan məsələlər münaqişə deyil, bu reintegrasiya prosesidir, yəni o bölgələrdəki hələlik sülh məramlı qüvvələrin nəzarəti altındadır və orada bildiyimiz kimi Rusiya və Türkiyə birgə fəaliyyət göstərirlər və yardımcı qismində o reintegrasiya prosesi Azərbaycanın dəvəti əsasında orada fəaliyyət göstərirlər. Yəni, orada artıq orada yaşayan insanlar üçün ən yüksək status verilir. Status da ondan ibarətdir ki, necə ki Azərbaycan vətəndaşlarının hüquqları var, əgər onlar cinayət törətməyiblərsə, əgər Azərbaycan vətəndaşlığı qəbul eləsələr, deməli, onlara ən yüksək Azərbaycanda nəzərdə tutulan status veriləcəkdir. Azərbaycan vətəndaşı statusu. Və salam, Azərbaycanın mövqeyi bundan ibarətdir.
İndi təzdəndən kimsə, hansısa siyasi maraqlara ya da hansısa belə deyək, erməni pərəst dəyərlərin təsiri altında olan qüvvələr bizə daimi öz istəyini belə nümayiş eləməyə nə qədər onların hüquqları var? Axı bu Azərbaycanın ərazidə yerləşən və suveren hüquqlarının içində olan bir siyasətdir ki, Azərbaycan onu həyata keçirir. Onların heç bir ixtiyarı yoxdur ki, bizim suveren işlərimizə bu şəkildə müdaxilə eləsinlər. Və mən hesab eləyirəm ki, artıq vəziyyət gəlib o yerə çatıb ki, Azərbaycan rəsmi olaraq Minsk qrupadan imtina eləməlidir. Yəni onlara biz yetərincə, yəni Azərbaycan olaraq yetərincə siqnallar göstərmişik ki, biz vəziyyəti bu şəkildə görürük. Münaqişə yoxdur. Vasitəçiliyə ehtiyac yoxdur. Əgər siz istəyirsinizsə, hansısa məsələlərdə bizə yardımcı olasınız, baxın, görün, hansı humanitar məsələlərdə, belə deyək, hansısa layihələrin həyata keçirməsinə fəaliyyət göstərir. Biz görürük ki, 7-8 ay keçib müharibədən sonra bir dənə də olsun humanitar layihə bu ölkələr tərəfindən həyata keçirilmir. Bəs bu Minsk prosesinin məntiqi ondan ibarət olmuşdu ki, müharibə baş verir. İşğal olmuş ərazilər işğal olunub. Etnik təməzləmələr baş verir. Və indi bu vəziyyət dəyişir. Heç olmasa bu yüz minlərlə insanın tez bir müddətdə öz evlərinə qayıdışı üçün siz heç olmasa bir layihəni göstərin. Yaxşı, indi başa düşürük ki, Azərbaycan bir dövlət olaraq bu məsələlərin həllinə imkanı da var, istəyi də var, eləyəcəkdir. Amma siz heç olmasa bu münasibəti Azərbaycan xalqına bir belə deyək də, öz münasibəti nümayiş eləyin. Addım atın, bəli. Heç olmasa belə də görüntü üçün. Biz görürük ki, bunlar əksinə Azərbaycanın belə deyək, ən böyük nailiyyəti olan bizim qələbəmizə bu və digər şəkildə hansısa kölgə atmaq niyyətindədirlər. Təbii ki, bu qəbul edilməzdir. Bu bir növ Azərbaycanın daxili işinə müdaxilə etməkdir. Mən yenə də demək istəyirəm. Vaxtlar var idi, 91-ci ildə Azərbaycan müraciət eləyib ATƏM o vaxtı da, ATƏM döyüldü. Ki, gəlin vasitəçilik eləyin, gəlin bizə kömək eləyin ki, məsələni həll eləyək. Əksinə olaraq, bu vasitəçilik dövründə torpaqlar işğal olunub, etnik təmizləmələr baş verib, 30 ilə yaxın bu, belə deyək, işğal davam olmuşdur. İşğalçı ölkəyə qarşı siz heç bir addım atmamasınız, nə sanksiya qəbul eləmişsiniz, nə də bir şey, heç bir şey. Bəyanatlardan başqa biz heç nə eşitməmişik. Özdə o bəyanatların iki tərəfli, belə deyək, mənası vardır həmişə. İndi isə biz öz gücümüzün hesabına məsələni həll elədik. Azərbaycan ərazisini bərpa elədik, suverenliyi bərpa elədik. İndi sizin nə ixtiyarınız var ki, gəlib bizə nəsə söz deyəsiniz? Vasitəçilik necə biz istəmişik 91-ci ildə? 2021-ci ildə artıq vaxt gəlib ki, deyək, çox sağ olun, vasitəçiliyə ehtiyac yoxdur. Siz indi bizə lazım deyilsiniz. Bu bizim tam şəkildə suveren hüquqlarımızdır. Və hesab eləyirəm ki, bu hadisəni bir səbəb kimi istifadə eləyərkən bu qəti addımı biz atmalıyıq. Tofiq müəllim, ümumiyyətlə, burada Fransanın mövqeyi başdan bəlli idi, amma qaldığı yerdə o digər iki ölkə, niyə onlar İravanla, belə deyək ki, körpüləri yandırmaq istəmirlər? Onsuz da onlar, belə deyək, ermənilərə bu işğal vaxtında və o müddətdə, mən bir, nəsə, yenə də deyirəm, bir sanksiya qəbul eləyiblər, tənqid eləyiblər, heç işğal sözünü də istifadə eləmirlər. Yəni, hansısa qüvvələr qəyib oranı zəbd edir. Yəni, bu belə sözləri istifadə eləyərkən, onlar təbii ki, elə ümiddə idilər ki, məsələ digər bir şəkildə həll olunacaqdır. Amma Azərbaycan xalqının əzmi,
Azərbaycan əskərinin qəhrəmanlığı, bizim dövlətimizin gücü götürüb onu çıxardıb ki, biz indi qalib xalqıq, ölkəyik. Və cənab prezident tamamilə əsaslı bir şəkildə deyir ki, münaqişə bitib. Bunu hamı dərk etməlidir. Münaqişənin məzmunu ondan ibarət idi ki, Ermənistan bir dövlət olaraq Azərbaycana qarşı hərbi təcavüz edib. Və bu təcavüzün axırda biz Birləşmiş Millətlər Təşkilatının nizamnaməsini 51-ci maddənin istifadə eləyərkən işğalçını rədd eləmiş öz ərazimizdə. Və salam, burada münaqişə bitib. Qalan məsələlər bizim daxili siyasətimizdir. Biz burada vasitəçilik istəmirik. Və bu şəkildə belə deyək, bu hadisələri onlara imkan verməmək üçün gələcəkdə ki, onlar eləsinlər. Mən hesab eləyirəm ki, rəsmi olaraq onlara deməliyik ki, Minsk qrupasında indi ehtiyac, heç bir ehtiyac yoxdur. Biz artıq vaxtıyla müraciət elədiyimiz vasitəçilikdən minnətdarlıq bildirib, onlara çox sağ ol deyirik və vidalaşırıq bunlar. Və salam. Düşünürsünüz ki, ümumiyyətlə, bu hal-hazırda Qarabağda gedən bu quruculuq prosesi ərəfəsində də, hal-hazırda ki, həmin dövrdə də onların heç bir, belə deyək ki, fəaliyyəti bizim ehtiyacımız yoxdur? Nə fəaliyyəti? Baxın, görün də, 7 ayın ərzində gedib heç olmasın, yalandan bir dənə məktəb tiksinlər, bir dənə, nə bilim, xəstəxana tiksinlər. Hansısa bir ailə üçün bir ev tiksinlər. Görmüşsünüz belə bir şey? Yoxdur. Yəni, bizim dost olan Türkiyədən başqa, orada bizə digər bəzi ölkələrdən başqa bizə köməkçi yoxdur. Baxın, görün, Azərbaycanın belə deyək, dost ölkələr var, Avropada və s. Onların münasibəti nədir? Onların səfirləri gedib orada, hətta bilirik ki, misal üçün, Böyük Britaniyanın səfiri. Gedib orada selfie çəkir, hansısa fikirləri yazır. O, öz bu davranışı ilə elə bir göstərir ki, bəli, biz sevinirik ki, həq, adalət artıq bərpa olunur. Və digər səfirlər, 40 dənə ölkənin orada səfirləri, bunlara nə olub? Bunlar 3 nəfər belə mövqeyd edilir. Nədir, nədir biz Minsk qrupanın həmsədirik? Qutardı bu iş. Və hesab eləyirəm ki, gələcəkdə də və bundan qabaq olduğu kimi bizə kim hansı münasibət göstərir, biz elə bir güzgü şəkilində onlara cavab verərik, onlara da belə münasibət göstərməliyik. Həmsədir ölkələr, ölkələrin belə deyək ki, münasibətlərini gözdən keçirsək, Azərbaycanla olan münasibətlərini, burada daha çox, məsəl üçün, bizlə həm qonşu, həm də yaxın müttəfiqlik münasibətlərində olan Rusiyadır. Ümumiyyətlə, Rusiyanın özünün belə bir addım atması nədən xəbər verir? Bilirsiniz, siyasi məqsədlərə görə Rusiya istəyir həm Türkiyə Rusiya tandemində iştirak eləsin və orada onun mövqeyi artıq mövcuddur. Və orada davranışı da biraz fərqlidir. Amma ehtiyat üçün, yəni manevru çoxaltmaq üçün onlar həm də o Minsk qrupanın çərçivəsində də mövqeyləri saxlamaq istəyirlər. Və ona görə mən deyirəm ki, o Minsk qrupanı bir format kimi ondan imtina edib, ləvvinə gətirib çıxartmaq lazımdır. Çünki Azərbaycan bundan imtina eləsə, Minsk qrupası qalacaq göydə. Yəni, bir mənalıdır. Yəni, Minsk qrupasının gündəmə gəlməsi, yaranması Azərbaycanın müraciətindən sonra olur. Və əgər Azərbaycan desə ki, siz bizə lazım deyilsinizsə, deməli, Minsk qrupası da olmayacaq. Yəni, bu baxımdan Rusiya üçün o Minsk qrupasının çərçivəsində hansısa bəzən erməni pərəst addımları ya da mövqeyi nümayiş eləmək üçün biz o meydanı bağlanmalıyıq. Və bəllidir ki, orada o Minsk qrupanın gündəmə Rusiya siyasətində gündəmdə saxlanmasının əsas maraqda olan tərəf Xarici İşlər Nazirliyidir. Və biz bilirik ki, o Xarici İşlər Naziri hansı milliyyətə mənsubdur və s.
Yenə də deyirəm, burada bilirsiniz, bu heç də emosional bir təklif deyil ki, mən deyirəm ki, Minsk qrupadan imtina eləyir. Ya biz incimişik ki, onlar o getmirlər və s. Belə ki, insanlar bunu qəbul eləməsinlər. İlk növbədə erməni pərəst dairəsi üçün, o manevru üçün, belə deyək, meydanı aradan götürmək üçün gərək biz bunu ləvv eləyək. Və baxa görək, onlar onda məcbur olacaqlar ki, iki tərəfli əsasda hansısa addımları atsınlar. Vasitəçi kimi yox, sadəcə olaraq, yəni iki tərəfli formatda əlaqələrin inkişafına onlar gərək addımları atsınlar. Və bu çox tərəfli belə deyək, formatı biz ləf eləsək, daha da bizim xeyrimizə olacaq. Bu həm taktiki gediş üçün çox faydalı bir belə deyək, təklifdir. Həm də strateji baxımından biz bir mənalı başa düşməliyik ki, Minsk qrupadan bizim üçün nə isə gözləmək belə deyək, əbəs bir şeydir. Yəni, biz onu başa düşməliyik ki, gələcəkdə bu çərçivədə bizə heç nəyə nail ola bilmərik. Diqqət yetirmişsinizsə, bunlar sanki hələ də nəyəsə ümid bəsləyirlər. Əgər yadınızdadırsa, vətən müharibəsindən sonra prezidentlə görüşlərində bunun haradasa bir bariz nümunəsini gördük. Bilirsiniz, bu əsas məsələ nədən ibarətdir? Bu bölgədən ötürü, bu ölkələrdən, bu bölgədə yerləşən ölkələrdən ötürü istər-istəməz qarşı durma mövcuddur. Rusiya qərb istiqamətində. Amma qərb də demək olmaz ki, bir mövqeydən çıxırıq. Bundan qabaq, mən deyirdim, Böyük Britaniya, İtaliya və s. səfirləri oradaydı. Yəni, onların da orada birliyi yoxdur. Və bu qarşı durmada və bəlkə də hansısa siyasi rəqəbətdə mən hesab eləyirəm ki, taktiki baxımdan çox tərəfli format Minsk qrupa kimi bizim xeyrimizə deyil. İki tərəfli istiqamətdə biz öz maraqlarımızı daha konstruktiv və effektiv şəkildə müdafiə eləməyə imkan qazanacaq. Təşəkkür edirəm Tofiq müəllim, minnətdaram ki, suallarımızı cavablandırdınız. Siz də sağ olun. Real intervyuya baxdınız, biz isə diplomatik korpusun nümayəndələrinin Şuşa səfərini müzakirə etdi. Həmçinin ATƏT-in Minsk qrupuna həmsədirlik edən ölkələrin Amerika Birləşmiş Ştatları, Fransa və Rusiyanın bu səfərə qatılmamasından danışdıq. Sağ olun.